şəhid, hünər göstərərək vətən eşqi ilə canını torpağa qurban eylədi. Ən uca zirvəyə ucaldıb adın, dillərdə adını dastan eylədi. Bir nəfəs kəsildi, bir can əskildi, min kərə ucaldı vətənin başı. Bir şəhid məzarı min xatirədir, nələr görməyibdir vətənin başı. Gözlərdə canlanır nə qədər savaş, bu torpaq üstündə tökülən qanlar. Düşmən gözlərini çəkmir ki, çəkmir, kəfənə bükülən doğan arzular. Hər gün vətən üçün doğular oğul, hər vətən uğruna olduqca şəhid. Bu vətən, bu torpaq yaşamalıdır, nə qədər can verib olsa da şəhid.